Salam, hər vaxtı xoşunuz olsun tələbələr. Biz bu gün artıq sizlə başlayaq MS Word üzrə bütün gedişatlarımızı gedək. Görək hansı sual tipləri var, hansı yöndə gedişatlarımız olacaq, nəyə diqqət etməliyik. Yəni bacardığım qədər burada bütün sual tiplərini yığdım, bütün sala gətirdik. Görək nələr vardı, hansı sual tipləri bizi qarşılayır Microsoft Word-də. Birinci sualımız gəlir printerlə bağlıdır. Ümmetlə printerləm bağlı ardarda 5 sual salmışam. Aramızda bəzi məsiyyətli tələbələrimiz var. Dəfələrlə videoları izləyin. Ciddi yanaşın o suallara. Dədi misalda bildiyimiz kimi çox ciddi yanaşmalar. Son dəfə olar, artıq son bir həftənin son 6 günümüz qalır. Yəni bu 6 günü bildiyimiz qədərimiz qədərən maksimum səviyyə dəyərləndirməliyik. Görək necə bir sualdır, nəyə baxmalıyıq. Getdi. Deməli başlayaq. 13 səhifəli sənəddir. Aşağıdakı parametrləri yazı çapə göndərmişdir. Nətcə A4 vərəqi lazımdır. Ümumiyyətlə bu cür sfilları bəzi tələbərimiz elə bilər ki, iki printer verib. Xeyr, birində ingilis dilində, birində biz bahədə düşə deyə Azərbaycan dilində verib. Yəni məsələ burasındadır. İki printer sualı yoxdur. Getdik. Birinci baxacağımız yer printerdə ümumiyyətlə ilk baxacağımız yer buradır. İkinci baxacağımız yer buradır, üçüncü baxacağımız yer isə buradır. Deməli biz printerdə üç yerə baxacağıq. Ən axırda son məqamda baxacağımız yer buradır. Başlayaq. Demə nəyimiz var? 13 səhifəli sənəd. İlk tuzağa baxırıq. Print all pages. Yəni nə demək istəyir? Bütün səhifələ çap elə. Görürsüz sağ tərəfdə Azərbaycan dilində verilmişdir. Biter. Buranı tapdıq. Neçə səhifə demişdi bizə? 13. Götürdük 13-ü, düşürük ən aşağıya. 13-ü ən aşağıda işlədirik. Hər səhifə bir vərəq. 13-ü bölürəm 1-ə düşər 13. Bos hər iş tərəfə çəlb etmək demək. 11-ci bölündə 2-yə 6.5 düşür. Yəni bu nə deməkdir? 7-ni vururuq 4-ə 28. Bir daha deyirəm, sadə bir cədişatdır. Sol tərəfdən artıq izə eləyib bunu, çünki biz ən çox buralardan düşürük. İngilis dilində üstünlük verilir, düzdür, Azərbaycan dilində də verilir, amma olsun. Deməli, biz birinci bura baxırıq. Tuzaq yoxdur ki, burada. Yox. Demək 13 səhifəni hamısını götürdük. Düşdürüb 13-ü bölürük 1-ə. Elədir 13 və boş. Bos cüt deməkdir. De, hər küzdə deməkdir. 13/2-yə 6-ını yerinə yetdi. 7. 7-ni 4-ə vurduğumuz zaman 28 bitər. Bu belə. Növbəti sualımız ikinci sualımız. 25 səhifəli sənəddir. Aşağıdakı parametrlər əsasında aha 25 səhifəli sənəddir. Aşağıdakı parametrləri təpa göndərmişdir. Neçə ədəd audit varığı lazımdır? Həmişə kimi edirik. İlk öncə baxırıq bura. Nəsə varlıqı burada print all pagesd. Yəni bütün səhifələri çap elə. Problemi yoxdur. Və diqqəti verib bura. Bütün səhifələr deyir, amma bura aralıqlar yazır. Və bir də ha deyirəm, özəl sağ tərəfə baxsaq, Azərbaycan deyib yazıbdı. Xüsusi səhifələr çap elə. Yəni diqqətlə baxsaq. Yəni aşağı kateqoriyada həm səhifələr yazılıbdı. Deməli bütün səhifələr desə də, bizə seçilmiş səhifələri çap etmək lazımdır. Yəni bəhəcürək nəyimiz var? Bizə ilk öncə tuzağı harda qoyacaq? 25 səhifədir. Və fikirləysək, bizə verdiyi kateqoriyada 30 səhifə var. Yəni biraz daha böyüdürəm, diqqət so. Biz 30 səhifəni aşmayacağıq. 27 verib aşmayacaq. Nəcədə qalacağıq bizim səhifə? 25-i aşmasın. Çünki bizə deyici 25 səhifəlik. Eyni şeyi, yəni sol tərəfdə təkir göstərirəm, 30-u aşma, bura aşma, 25-də qal. Biter. O zaman nəyə baxıram? Qələb buradan nəyimiz var? 1 3 7. Deməli, 3-dən 7-ni çıxıram, 4 üzərinə 1-i 5 bura eləyir. 1 də bura elədi 6 7 8. 25-dən 22-ni çıxıram, 3 dənə birinciləm 4-dür. Elə də 12 dənə A4 kağızı. Bir daha sol tərəfdə də hesablayaq son dəfə. Eyni şeyi deyirəm. Təkrar edirəm ki, qatan tələbələrimiz var. Bir dənə budur. 1 + 7-dən 3-ü çıxıram, 4 zənə birin 5. 5 də buradadır plus. 1 burdadır, 1 burdadır. Elədir ki, plus və 23-də 25-ə. 25-in 23-ün 25 sıramı. 3-də 1-ci rəmim 4. O da bərabərdir. 1 + 5 = 6, üzərinə 13 eləyir. Yəni biz görürük ki, hər cəhətdə bizim cavabımız 12 çıxır. Bu tamamdır. 12-ni götürdük, düşürük ən aşağıya, ən sağ aşağıdakı nəticəyə. 1 hər vərəqə neçə səhifə deyir? 8 səhifə. 12-ni 8-ə böldüyümüz zaman 1 tam neçə düşür axı? İçi olur buradan cavab. 1 təm neçə deyəndə 1 təm neçə vərəq yoxdur? 2 vərəq var. 2 vərəqi hər iki tərəfə çap eləyir. 2-ni bölürük 2-yə 1 düşər. Aldığın bu 1 rəqəmini ən başdakı qiymətə vuracaq. 1-i 5-ə vurduğumuzda nə çıxacaq? 5. Diqqətli olmaq lazımdır. Sonra hər böyüdülmüş bir formada deyirəm bunu, ta yaxınlaşdıraq. Deməli nəyimiz var bizim burada? Printerdə. Diqqət eləyəcəyimiz ən önəmli cədişatımız. Nədir bu cədişatımız? Burada bu hissəni hesablayırsınız çalışan 25 dərəcəni aşmayaq. Aşmamak şərtində 25 gözləyirik. Hesabəsən bura elə də 12. 12-ni bölsən aşağıdakı vərəqə neçə verərsə. O, əgər burada bizə 8 səhifə deyilsə, 12-ni böləms 8-ə. Düşür 1 tam neçə? Yəni 2. 2 boşdur deyə hər bir səhifəni bölürəm. Yəni nə? 2-ni neçə bölürəm? 1, aldım 1-i vururam 5-ə 5. 5. Bir tək. Yəni qeyri-adi bir sual tipi yoxdur. Diqqət tələb eləyir. Nəbətə 3-cü səhifəmiz gəlir. Printerdə 3-cü səhifəmiz nədir? Bahaq görək nədir. 45 səhifəli sənəddir. Aşağıdakı parametrlər əsasında çap olunacaqdır. Okei. O zaman yenə baxaq bura. Neçə səhifəli idi? 45. Tuzaq yoxdur? Xeyr. Nə yazır? Özəl çap. Yəni bütün səhifələri çap elə. Tək-cüt söhbəti yoxdur ki? Yoxdur. Deməli biz buraları öz əlimizlə hesablamalıyıq. Gedi çatmış necə idi? Bahaqlar dedik. Əldə hesablamaq üçün bir dənəsi burdadır. 1 plus 83-dən çıxıram 4, üzə 1-ə gərəm 5. 5+. Plus. Növbəti bir dənə burada, bir dənə burada. Elədi neçəsə 2+. 27-24-ün çıxıram. 23-dən çıxıram. 5 dənə bir gərəm 6. Plus, +1. Və salam. Toplayaq va gedişatımızı. Aha. Bir üzərinə 5-in gəldiyimiz zaman eləyəcək 6, üzərinə ikisini 8, üzərinə 6-sın 14 dənə 1-in 15. Tutdaq ki, bizim neçə səhifə çap olunacaq? 15 səhifə çap olunacaq. 15 səhifəni götürəndən sonra düşürdük hara? Ən aşağıya. 15-i bölək 8-ə. Bir tam neçə? Yəni 2 dənə. 2 dənə bols var deyə 2-niçə böləm? 1, aldığım cavabı 1-i 5-ə vuram yenə 5 səhifə printer, başqa da gedişat yoxdur. Biraz nə lazımdır bizə? Diqqətli olmaq lazımdır ki, hansı gedişatlar var, onları anlaya bilək. Yəni çox böyükləyi bir şey deyil, yəni. Diqqət tələb edən sualdır. Bu da bu qədər. Növbətə gələrik. Növbətə hansı sualımızdır? Bizə nə gözür burada? Növbət printer. Bakılay nəyimiz var? 38 səhifəlikdir. Aha, gəldi. 38 səhifə. Bu okeydir. Tez baxıb bura print all pages Yəni bütün səhifələri. Tuzaq yoxdur ki, var. Odd pages yazıb. Odd nə deməkdir? Tək səhifələr deməkdir. 38-in içərisində neçə dənə tək səhifə var? 19. Anladım ki, burada 19 dənə səhifə var. 19. Niyə? Çünki mənə deyir ki, tək səhifələri çap elə. Və salam. Normalda 38-lə işləyəcəkdi. Amma bizə tək səhifələr deyildi, 19-la işləyirik. 19-u götürdüyü, düşürük ən aşağıya. Ən aşağıdakı nəyə? bir page per sheet. Bir alırdı düşən varaqların sayına. 19-u bölürəm 1-ə. 19 ikinci addımımda tamamlandı. Qalıxıram üçüncü addıma. One side yazıb. 19-u bölürəm 1-ə. 19 və son olaraq vururam 4-ə. 76 A4 kağızı istifadə olunacaq. Bu testlər də xəbəriniz olsun, nəmlə səhifə varaq ilə söhbətlər yoxdur. Yetərək gedişatımız 1-ci dişatdır. Vərəq səhifə söhbətlərinə diqqətli olursunuz. Tamam. <laughs> Növbət sualımız, bu da bitər. Gəldik növbətiyə. Növbəti üçüncü dişatımız printerdən son salımda artıq diqqətli olmaq lazımdır. 5. Verilmiş fraqmentdə çap olunacaq 6-cı səhifənin nömrəsi Ümmetdə bu sual tamamilə fərqli bir printer sualdır. Sualda səhifə nömrəsi gedərsə, aha. Bəli, necə? Axı bizə deyir 38 səhifədir. O, tək səhifənizi tapırıq aytaq. Ümmetdə verilmiş sayı 2-yə bölək tək olduğunu tapa bilərik. Yəni məsəl üçün 38 deyil, böləmi 2-yə 19 tək var, 19 cüt var. Məsəl üçün 50 deyil, bölürsən 2-yə 25 tək var, 25 cüt var. Amma sual 53 olardı ehtiyatdan. O zaman 53 tək də axı. 53-ü bölsən 2-yə düşür necə? 26, üzərinə 1, 27. Çünki niyə? 26 tam neçə düşür? 27. Hər zaman, hər zaman ədəd təkdirsə 2-yə bölünsənsə tam ədəd düşsə onun nəyidir? cütüdür. Kəsir düşsə üzərinə 1 gələsə onun təkidir. Xəbəriniz olsun. Yaxşı, davam eləyək. Deməli nəyimiz var? ə 5-ci sualımız. Verilmiş fraqment isə 6-cı səhifənin nömrəsidir. Sizə bir taktikə demişdim. Ümid edirəm ki, xatırlayırsınız. Əgər sualda səhifə nömrəsi soruşularsa, 1. ikinci olaraq həcm soruşularsa, biz iki yerə baxacağıq. Başqa heç nə bizi maraqlandırmır. Harama baxacağıq? Bura baxacağıq, bir də bura baxacağıq. Qalan heç nə bizi təbii ki, bu öz növbəsində bura mütləqdir. Yəni mütləq bir şəkildə bizim baxacağımız, ta heç nə bizi maraqlandırmayacaq. Yəni nə deməsini dicən anlayıq. Deməli biz burada gedişatımız. Bizə deyir ki, 6-cı səhifənin nömrəsini tapın. Keçən dəs demişdim, bir də təkrarlayıram. Deməli biz kopyanın 2 olduğunu tutduq da, bəs gəlirik bura. Bura yaxınlaşdığım üçün hamı rahat görürsünüz. Deməli burdan anlayırıq ki, un coloreo deməkçi 1-ci səhifə qutarmamış keçmə üçün səhifə. 2-ci səhifə qutarmamış keçmə üçün 2-ci səhifə. Yəni bu nəcimlə oldu? Kopya sayına neçə vermişdik? 2. Yəni biz anladıq ki, burada duran birinci səhifədə neçə dəfə çap eləyəcək? 2 dəfə. 1 1. Qutardı. Növbəti ikinci səhifəni isə də çap eləyəcək? 2 dəfə. 2 2. Bitdi. Növbət nə indi? 4-dür. Birdən 3 yazarsansa, qətir nə veribsə onu yazacaq. Növbət nə olacaq? 4 4. Qutardı. Treqoy baxın, treni özümüz doldurmalıyıq. Yəni nə 5 5 6 6 7 7 8 8 Bəzi tələbələrimiz elə gedir, ilişir bu 3-sə. Xeyr, ora nədir o nümunədir sadəcə ora. Buranın sayı kopy sayı ilə asılı. Bax burada nə versə onu eləyəcək. Nə verərsə onu eləyəcək. Deməli nə anladıq biz burada? burada copy sayı 2 webdə ancollect bir-bir içici. Bir-bir içici nədir? Sualımızın canı nədir? Bəs bizə deyir ki, neçə dənə 6-cı səhifənin nömrəsini, 6-cı hissədə 6-cı 6-cı səhifənin nömrəsini tapın. 6-cı səhifə. 1 2 3 4 5 6-cı səhifədə çıxacaq nömrə nədir? 4 nömrədir. Aydın oldu ümid edirəm. Deməli bu bitər. Bəs ora col ancollect yox kollet versəydi bu bitər artıq. Buranı təmizləyirəm ki, tam bir şəkildə biləhnəd nədir? Nə Yox, əgər bizə ora an kollet versəydin nə baxacağıq? Yəni necə bir sualdır? Gəl indi olanlıq. Bura an kolleti verib özü. Kollet versəydin olacaq. Yəni kollet. Kollet nə deməkdir? Dəstərlə deməkdir. O zaman burdakı rəqəmlər belə olur. Baxın, tam da belə. 1 2 3 1 2 3 1 2 3. Bu nə cümlədir? Bəs o zaman bu nə deməkdir ki? Kopiya sayına baxma. Normal bir şəkildə bunu yaz qutar, tam bir şəkildə yaz qutar, sonra kopisana bax. Yəni yəni o zaman belə bir şey olacaq bizə. 1 2 4 5 6 7 8. Qutardımı bu ara? 2 dəfə gedir yəni buna. 1 2 4 5 6 7 8. Bitər. Bizə sual qoyubdu ki, 6-cı o belə sual qoysaydı əgər deyəcək 6-cı və rəqəm əlinizdə səlinc 1 2 3 4 5 6 o zaman da bizə 7 düşəcəkdi. Ümid edirəm ki aydın oldu. Başqa da sual tipi yoxdur. Diqqət tələb elir. Bax diqqət. Məqsədimiz etsəz bu suallara bal yandırmayın. Növbəti sualımız. 2-ci gözlənd sual nədir? Bəs biz də printer qutardı. İkinci gözən sualı seçmə üsullarıdır. Bu daha doğrusu düymələrlə bağlı sual hazırlama istədim. Daha artıq ona vaxtım çatmadı öz üzrümə işlənəcə qədər. Burada səsləndirərək deyim ki, seçmə üsullarını mütləq bir şəkildə baxın. Söz seçməyə Ctrl Shift ilə yenir, Ctrl Shift sola yenir, sağa yenir, Shift end yenir, Shift home yenir. Özüm konspekt formatına son dəfə bunu deyəcəm. Yəni qarşıda 6 gün qalıb, hər gün canımız olacaq, mütləq bir şəkildə dəyərləndirin diqqətli olmaq lazımdır. Gəldəy, nə yazıb da? F8 düyməsini bir dəfə sıxmaq. Ümumiyyətlə sözün seçilmə üsulları. Bilmirəm indi cavabda nə verib. Biz sizə tapdıqlandıq, söz seçmək üçün hər zaman ikidən başlayın. O nə cümlədir yəni? F8-i 2 dəfə vurmaq. Nəyi? F8-i. Sol düyməni 2 dəfə vurmaq. Aydındır? Bu 2, bir də 2 dən düymədən istifadə edəcəsiz. 2 dənə düymədən istifadə edəcəsiz. Hansıdır? Shift Shift Control Shift Control sola. Bir də niyə desəm 3 mən sizə güclü dolaraq, yəni Shift ilə Control ayrılmaz bir cütlükdur axı. Ona görə növbəti nə olacaq? Shift Control sağa. Bunlar nə olacaq bizim? Söz seçmə üsullarımız. Var ha, yəni mausla da var, nə bilim, nənəni. Nə, biz gedişatları bilməliyik. Bir daha deyirəm, diqqətli olun sağda. Ol sözün seçilmə üsulları. Gəldi, F8 düyməsini bir dəfə. Əsla F8-i bir dəfə vuranda aktiv olur. İki dəvranda söz seçilir, 3 dəvranda cümlə, 4 dəvranda abzas, 5 dəvranda bütün mətni seçir. Bu bitər. 2. Kursor sözün daxilində olduqda məsulməsini fazil içdə 2 gəldi. Okay, bu tamamdır. Növbəti cümlə daxilində kontrol düyməsi sıxlı olduğu halda sözün məsulməsini cümlə daxilində bu cümləni seçər. Bu da getdi. Növbəti 4. Kursor sözdən sağda yerləşən sözü, sözü sola doğru seçmir bəli, az əvvəl dedim 2-dən cütlük var. Mətnin sol sərləvəsinin məhsulunun 2 dəfə üstüma. Əsla, qəti, sol sərləvənin 2 dəfə vurduğu abza seçilirdi. Hətta belə 3 dəfə də deyirəm mən bunu. Növbəti ev 8 düyməsi 2 dəfə vurma. Bəli, deməli nə oldu cavabımız? 2 4 6. Diqqət olun. Bir daha deyirəm, söz seçmək üçün cütlüklərdən istifadə. Solu 2 dəfə, R8-i 2 dəfə, shift kontrol cütlüyünü, shift kontrol cütlüyünü. Təbii ki, bunu bilirsəyiniz sola sağa düyməsinə ayrılmaz bir hissədir. Diqqətli olun, bir daha deyirəm. Bir də bundan əlavə, bunlardan əlavə Shift Home-unla End-ə diqqət salacağıq. Bu End düyməyə ə, sualı 2 dəfə qəbulə düşmüş bir sualdır. Yəni ola bilər ki, bir də təşərrəs salsınlar. End sətirin sonuna gedir, harəcədir, sətirin sonuna gedir. Home isə, sətrin əvvəlinə gedir. Unutmayın. Control End sənədin sonuna gedir. Control Home hərəkətdə zəbbəs Control Home sənədin əvvəlinə gedəcək. Bu da biter. Bunlar bitsin. Və bizə seçmək desə, yenə deyirəm, seçməyə ciddilik atacaq. Nə? Shift ciddiliyini atacaq qabağa. Biter. Bu bitsin. Yəni diqqətli olmağınız vacibdir. Çeşli növbəti. İndi 8 7-ci sualımız gəlir. 7 çeşli mənbələni. Hə, gəldi. Bütün sənədi seçmək nədir? Bütün sənədi seçməyin yolları. Gənc görək bu nədir? Ümiyyətlə yenə deyirəm. İctər i̇şte, biz bunu qoyaq bir qırağa, gedişatlarımızı diqqətlə dinləyək, görək bütün sənədi seçməyin yolları hansılardır. 1. Hansı ümiyyətlə Home tabından Control A'ya basmaq. Hansını? Home-la düzəsəm, Home-dan Editing qrupundan, Edit qrupundan nəyi? Select All vurmaq. Select All vurmaq. Bu 1. İkincisi, ikincisi Control A'ya vurmaq. Üçüncüsü bəs nə idi? Səhədin sonunda dayanıb az əvvəl yuxarıda qeyd elədim. Shift, Shift Control axı cütlükdür. Shift, Control, Home düyməsini vurmaq. Sonda dayanıb ha. Bir də Shift Control End düyməsini vurmaq. Bitər. Gələcəyə görə nələrimiz var? Görək nəyimiz var. Getdik. Control düyməsini basaraq qeyd olunmaz olanda mouse sol düyməsi bir də vurmaq. Bəli, qeyd olunmaz olanda bir də həvəranda olur. 2 Control di məsbasa cümlə içi, cümlə seçilir. Az, Az əvvəl dedim cümlə seçilir. 3. L8 klavidi 4 dəfə vurmaq. Az əvvəl dedim F8-i bir dəvranla aktiv olur. İkidəvranla söz, üçdəvranla cümlə, 4 dəfə vuranda abzas, 5 dəfə vuranda bütün səhifə seçilir. Control A. Bəli. Növbət qeyd olunmaz olağında mausu 3 dəfə vurmaqla Bəli, iki dəvranlı abzas seçildi. Sən shift belə şey, sən içində shift söhbət yoxdur ümumiyyətlə Word-də. Kursoru sənədin əvvəlinə gətirərək klaviatura kontrol end düymə kombinasiyası yazma. Xeyr, seçmək üçün shift sözü yoxdur cümlədə. Cavabımız nədir? Ümumiyyətlə kontrol end ümumiyyətlə sənədin sətrinin sonuna keçər. Üzr istəyirəm, səhədə sona keçər. Shift sözü yoxdur. Cavabımız nə olacaq? 1 4 5. Dem, keçən il sınağında da e, iniş inişli sınağında da saldı belə bir sual. 2022-nin dem sınağında. Yəni tam da bu formada sualdır. Deyilmişdi ki, Word-də seçmə üsullarına diqqətli olun. Yəni orada da səhifəmsə bütün səhifəni seçmək, sözü seçmək belə bir sual var idi. Diqqətli olmaq lazımdır. Biter. Yenə deyirəm, seçmə üsullarına diqqətli olun. Özüm ikisini saldım, təhar birini salmağa mənim o qədər vaxtım olmadı. Təkrar baxarsınız. Növbəti sualımız aşağıdakılardan hansı doğrudur? Nədir? Format Painter əmr vasitəsilə maksimum 24 köçürmə apara bilər. Belə bir söz işlətməmişik. Biz amma demişik ki, clipboardda maksimum 20 də obyekt ola bilər. Format Painterə o sözü işlətməmişik. 2. Çapda görünməyən simvolları Home tab vasitəsilə göstərmək olar. Bəli. Əmr adı nə idi? Show or Hide əmri idi. Hansı qrupdaydı? Paraqraf qrupundaydı. 2. OK. 3. Sətrlər arası interval əmri Font tab qrupunda yerləşir. Sətrlərsə interval əmri xeyr, simvollar arası mətn fontu dəyişir. Sətrlərsə isə yerləşir harda, paraqrafda. 4. Abzas çərçivə almaq font lend qrupu vasitəsilə yerinə yetirilir. Paraqraf lend qrupu vasitəsilə yerinə yetirilir. Səhddə mətnin axtarışı editing bəli, əmr istifadə olunur. Fine əmr. Cavabımız nə oldu? 2 və 5 oraq qeyd olunur. Biter, yani başqa bir şey yoxdur. Biraz nə lazımdır bu suallara? Diqqət tələb edən məhdətli suallardır. Maksimum səviyyədə ciddi yanaşmaq lazımdır. Növbəti 9-cu sual və cədvəl sualı. Yəni çox tələbənin yaralı yeridir. Əslində qalsa o qədər də yaralı yer demə olmaz. Çünki məscəsiz tələbələrdir. Bunu bir dəfə konspekt götürsələr, Word-də və Windows-da spesifik suallar var idi. Yəni onları normal bir şəkildə qeyd edib götürsələr heç bir zaman problem yaşaya bilməzlər. Bax, görək nələrimiz var. Aha. Gəldik. Deməli nəyimiz var? Cədvəlin sətirini silmək. Ümumiyyətlə cədvəlin sətirini silməyin 4 dənə yolu demişdim sizə. Hansılarda? Gəlin burdan baxaq, olmayanını özümüz qeyd edərik. 1. Cədvəl sətrini seçib, daha sonra klaviatura backspace tamamilə doğrudur. Bu arada, bu arada bu sual görmüşəm deyim, yadınızda saxlayın. Microsoft Excel-də backspace heç bir iş görmür. Sadcə rə xananın içini silir. Bitdi. Yəni birdən gedirsiz, ay cədvəldə sətir silir, sütun silir, xana silir. Heç bir özəlliyi yox. Backspace orada boş bir şeydir. Yəni bir dənə xananın içini silməyə təyaldı. Xəbəriniz olsun. Sola bil simvol silir. Bitdi. Şey daha Word-dən söhbət çəkmir, Excel-dən söhbət gedir. İçə Cədvəli seçib, daha sonra klaviaturə T, klaviaturə yox, layout desəydi, mən razı edib. Delete düymə kimi ancaq içinsidir. İçi getdi. 3. Cədvəlin sətrini seçib, maus sağ düyməsi, bəli, kontekst menyudan hər şey olar. Biz demişik axı, Excelin ən əhəmiyyətli lenti kontekstdir. Növbəti 4. Cədvəlin köməkçi layout tabından müəyyəq əmri seçmək. Tamamilə doğru deyirlər. Layout lent tabından hansı əmrdə DELETE əmridir. Onu seçdiyimiz zaman DELETE rows DELETE columns və ya da DELETE row üzrəm Excel-də deyək, DELETE rows DELETE columns əmrini seçib silmək olar. Cədvəlin sətirini seçib daha sonra klaviatura shift DELETE vurma. Bəli, bu da doğrudur. Cədvəlin sətirini seçib Violent column var gəlmir. Əsla, qətiyyən belə bir səfə yol vermirik. Bir tək cavabımız nə çıxır deməli? 1 3 4 5. Burada biri yoxdur. Sizcə o hansıdır? Ə, ümid edirəm ki, cavablarda dəyərləndirəsiz cavabı. Sizə hansı yoxdur burada? 5 dənə olmalıydı. 4-ü yazıb, okey. Biri yoxdur. Cədvəlin sətirini, sütununu, xanasını silməyin yolları. Sizə o hansıdır? Cavablandırın, özünüz baxacaq cavablarınıza. Deməli, bitdi. Microsoft Word. Aferin, sərhədi tamamilə doğru kət əmridir. Ctrl+X. Çox tələbə qəbul eləmir kət əmrini, amma mütləq bir şəkildə silir. Tamamilə doğru. Cavabımız nə oldu? 1 3 4 5. Növbəti 10-cu sualımız: Sənədlərin mühafizəsi, sənədlərin formatlaşdırılması falan filan. Sənədlərin mühafizəsi nədir? Sərlərdə məddə yaddaşa vermək, mühafizə etmək üçün biz hardan istifadə edəcəyik? Word 2019-da sənədləri mühafizə etmək üçün fayldan bir də hardan review-dan istifadə edəcək. Niyə? Niyə, niyə bura bilbaşə gedirik? Fayldan save zəmridir. Revisionlar restrict editingdir. Məhdudiyyət qoymaq. Deyim sınaqda salmışdı bu arada. Birə nə fayl və review, birə yəni ayna f. Birə oldu af. af. Gedirəm içə. Sərdin formatlaşmasız. Bəzi tələbələrimiz də dəfələrlə desə bu formatlaşmanın əzbərləyin. Mən səssizdən yenə deyirəm əzbərləmələr. Formatlaşmaq b variantı, yəni home-dadır. Onda dəyişilməyən bir şeydir. Formatlaşma deməkdir el elə ki, söz silinməsin, onun forması dəyişilsin. 2B. 3. Səhifənin nömrələnməsi. Səhifənin nömrəsi insert-dədir. Yəni 3dədir. Bəs sual düşər ki, istənilən yerdə nömrəmək, yenə insertlərdə. Microsoft Word-də hər şey insertlədə nömrələnməyə bağlı. Son sətirlərin nömrələnməsi hansı əmirdir? Insertlərin Line Number əmridir. Çox tələbə bunu diqqətsizdən səhv yazır. Yəni açıq test düşsəydi, əminəm çox tələbə səhv yazardı. Sətirlərin nömrələnməsi dəfələrlə deyilmiş bir şeydir. Baxın, ümumiyyətlə stop edək burada. 4 cür nömrələmə var, 3 cür. Birincisi abzasın nömrələnməsi. Home tabındadır. Yazı ilə, mətinlə bağlı, nəsə bir şeydirsə Home tabıdır. İkincisi, səhifənin nömrələnməsi, istənilən yerdən nömrələnmə. Belə bir sualınız eşsəz Insert tabındadır. Üçüncüsü, nəyin? Sətirlərin nömrələnməsi. Sətirlərin nömrələnməsi iki yerdəndir. Qatmayın. Birincisi Page Setup qrupu. Niyə sözə giriş elədim Page Setup-dan? Çünki Page Setup qrupu iki yerdə var. Biri var faylın print əmrinin içində paste tap əmri. Bir də deyirəm, harda fayla girirsən, fayldan print əmrə girirsən, printdə ən aşağıda. Baxın, tam da kompyuterinizi açsaz, bu printin düz burasında yazıbdı. File print, editor folder fərqi yoxdur. Buraya yazsa, düz bu hissədə yazır. Yəni printin düz ən aşağı hissəsinə klikləsəniz yazacaq. Bir dəfə bir daha deyirəm, diqqətli olun. Deməli, nə oldu bizim burada gedişatımız? Hazır oldu. Ə Üzəlsəm həssətlənməməlisiz. Deməli page setup qrup hardadır? Fayldadır, bir də hardadır? Layoutdadır. A, biter. 1-ə demək oldu AF, 2-yə B, 3-ə D, 4-də də verməyibdi, verməli idi amma öz səhvidir, AD. Başqaçisi nə deməsidir? Diqqətli olağın bu suala, diqqətli olağın. Biter. Yəni bir də fikirləşəsiz ki, bə nə oldu? Faylda da verdi onu, burada da verdi. Heç problem yoxdur. Yəni ola bilər. Növbəti sualımız 11. Profit qrupu göstərmişlər qrup hansı tabla məxsusdur? Profit qrupu ümumiyyətlə harda yerləşir profit qrupu? Oxumaqla baldaq. Ümumiyyətlə bu lent tablonda bir də konseptdə imisə, bunu dəyərləndirin, mütləq bişəcdə dəyərləndirin. Nə demək istədiyimi bir də Yalnız ümumiyyətlə çalışın konseptlər qoyun ki, nələrdir, hansı sahələrdə onlara diqqət etsin. Dinləyirsiz, lazım olan hərən tutmadınızsa oradan əzə çəticilə bəşləs. Baxın, homelet tabı var, ha, homelet tabı. Sıfır yazılımla bağlıdır, mətnlə bağlıdır. Mətnin ölçüsündəyişmə, mətnin sistemindəyişmə, mətnə axtarmaq, mətnə əviz etmək, mətnini ən axı Şriftin dəyişmə, rəngin dəyişmə, ölçüsünü dəyişmək, bildiyin, mətni balletləmək, bollu, yəni markəlləmək, nömrələmək, abzas arası məsafə, abzasın stilini dəyişmək, falan filan filan. Hardan? Abzas seçilmək. Hardandır? Komlet tabına. İkinci lent tabı gəl, insert lent tabı. Insert lent tabı əlavə etməkdir sətir əlavə elə, özürsüzəm, səhv nə deyirəm. Səhifə əlavə elə, cədvəl əlavə elə, hazır fiqurlar əlavə elə, cross reference əlavə elə, çarpaz istinad əlavə elə. Nəmlə drop cap, ilk başlığı ərizgi böyük yazmaq əlavə et. Mətn qutusu əlavə et, düstur əlavə et, equation əlavə et. Bəzi tələbələrimizə bu əlavə etmək okey. Tamam, bəhə düşülür ki, əlavə etmək insert-dədir. İstisnalar var, istisnalar, əlavə etməkdə istisnalar var. Necə anasısınız? Məsəl üçün şəkil, ə, sətir nömrələmək. Mən deyirəm ki, sətrlərə nömrələv etmə hardadır? Gedə deyir müəllim, əlavə etmə deyirsiniz, insertdə. Xeyr, sətrlə istisnalar var. Sətrlərə nömrə əlavə etmək layout-dadır. Növbəti ə, bizdə bir də nəyimiz var idi bizim orada? Əlavə etmə məmələn başqa harda? dizayn. Hə, şey, adətən su nişanı əlavə etmək dizayndadır. Sonra nə bilmirsən, səhifə əlavə etməy, page border dizayndadır. Bunlara speçial diqqətli olmaq lazımdır, qatmıyansınız. Yoxsa normalda əlavə etməy insertdədir, razıyam, amma istisna 3-4 dənə əmr var. Hansılardır? Watermarkdır, page colordur, page borderdir, bir də line numberdur. Gəl deyə. Şəkildə göstərmiş nə isə, Profind qrupu hansı net tabına yerləşir? Profind qrupu yerləşir harda idi oxumaqla bağlı də axı? Reviewent tabında. Aha, Reviewent tabında. Splink grammada qrammatik səhvləri tapır. Qıssası o F7-dir. Şəkilinə diqqət salın. İndi təzələrdə dəyişib bu ABC 1 2 3 qoyar. Yəni heç bir problem yoxdur. Yəni eyni mənanı daşıyır. Heç bir fərq yoxdur. Qrammatik səhvləri tapır. Nəyi tapır? Qrammatik səhvləri. A, burdayımız. Tamam. Sol nə oldu? F7. Növbəti tərcəsü sinonimləri tapır. Qısa ol nədir? Shift + F7-dir. Və nəyimiz var bizim burada? Word Count da statistika pəncerasını açır. Boşluq, abzas, sətir, səhifə, sözü axtarıb tapbağımızda, yəni istifadə olunur. Bitdi. 12 özüm genişləmişəm. Özüm bunu geniş verdim. Göstərilən xüsusiyyətlərini təyin edir. Birincisi Cover page thoughts of cav vermədim də aşağısında. Ümid edirəm fikrim tutduz eləmişəm. Ta geniş bir şəkildə özümü verdim ki, danışmalıyam bunları. Cover page üz qabağı, müsahid səhifəsi əlavə edir. Nə əlavə edir? Müsahid səhifəsi əlavə edir. Biter. Bu qədər. Başqa heç qısa yol falan yoxdur. İkincisi, blank page boş səhifə əlavə edir. Page break səhifəni sındırır. Bu ikisini qatan tələbələrimiz var. Bu ikisini qatan tələbələrimiz var. Necə yana qatan tələbələri var? Məsəl üçün Məsələn üçün blank page 3-ün və 4-ün arasındayansa, blanka vursam ortaya bir dənə səhifə alınacaq. Yəni 4 keçəcək bura, bura bir dənə 5 keçəcək. Blank page bu deməkdir. Page break nə deməkdir? Page break budur. 3-cü səhifənin sonunda, 3-cü səhifənin sonunda. Əgər mən page break vurdumsa, bunu qırır, atır aşağıya. Bir qismi də burda o. Əlavə bu bəs deyilmiş kimi ortaya bir dənə boş səhifə əlavə edir. Sonra buradan yazır kim çatdıra bilədim? Yəni PageBreak ikisini birdən atırır. Biter. İstəsəniz yoxlayın kompüterdə beyninizə daha rahat qalsın. Növbəti yolu Ctrl Enterdir. Növbəti Table, Table navbeli səhifəni verir. Bu Table əlavə etdim zaman qabağımda açırdı, Design və Layout açırdı. Cədvəlin strukturunu dəyişmək üçün nədən istifadə edir? Layoutdan istifadə edir. Bəs nə məhəqqalın xətləri, qırıq-qırıq xətlər falan filan o da Designdadır. Piccada nədir? Şəkil əlavə etmək üçün istifadə olunur. Format açılır qabağımıza. Nə açılır? Format. Bilirəm indi bunu orada qeyd götürürsüz, götürməyin çünki bir azdan bundan bağlı qeydimiz gələcək. 13. Belə bir sual tipim, sadə bir sualdır amma olsun, işimizi bizə qərarət alaq, bir daha deyək. Aramızda diqqətsiz olan tələbələrimiz var. Ona görə də getdik. Bizə deyir ki, backspace 3 dəfə vurduq. Biz sualı düz oxumalıyıq. Backspace mi deyir, control backspace mi deyir? Backspace, ah, backspace nə edirdi? Sola bir simvol silirdi. Nə edirdi? Sola bir simvol silirdi. Xeyr ayətənin elə bir sualınız yoxdur. Tamam. Backspace nə idi? Sola bir simvol silirdi. 1, 2, 3. Üç. Nə 3 sildim? Çünki 3 dəfə backspace dedim. Delete nəyinə? Sağa bir simvol silir. Və salam. Nə? Qaldı relika. Relika cavabımız E variantı bəs bizə desəydi ki, control backspace və konkret düzəltə bilər. Control backspace o zaman söz dibi çölə getmişdi. Respub sözü getmişdi. Bir dəfə delete likə qalmışdı bir də nəvət 14. Bu hansı net tabından gedir? Əgər Word-də fx normal Excel olsaydı, həmin qaçardı xara insert formula net tabının üstünə. Amma burada Word-dən söhbət gedir. Bu fx harda yerləşirdi? Bu harda yerləşirdik? Dallayıotun içində. Qrupun adı nədir? Bəs data qrupudur. Data qrupun 4 dənə əmri vardı. Birincisi sortdu. Onu ta yerləşdirmədim bura. Sort sıralamaqdır. Onu dəfələrlə işitmisiniz. Ümid edirəm səhv yazmırsınız daha. Formula riyazi düsturları verir. Bir də birdə. Unutmayın. Bax, belə bir sualım olardı ki, Word-dəki cədvəlin Excel-dəki cədvəldən fərqi nədir? Word-dəki cədvəli hesablamaq olmaz. Necə hesablama? Avtomatik cəmləmə xüsusiyyəti yoxdur. Yəni biz normal Excel-də misal bərabər qoysaq 5 + 6 yazıp Enter vurduq zaman cavab alınır, düzdürmü? Amma burada elə bir özəllik yoxdur. Yəni Microsoft Word-də for c cədvəldə avtomatik cəmləmə özəlliyi var? Xeyr, yoxdur. Bu bitər. Yəni sıfır ucur qat kateqoriya keçən deyil. Bir dəncə bərabər qoya biləyəsiz, ödəməyəcək. Yəni xəbəriniz olsun. Convert to text nədir bəs? Cədvəli mətna çevirir. Convert smattnə çevirmək üçün yəni istifadə olunur. Növbəti əmrimiz gəlir. Repeated Rows adlı bəs sətir başlıqlarını təkrarlamaq üçün istifadə olunur. Sətir başlan təşkil etmək üçün istifadə olunur. Bitər. Bu qədər. Növbətiyəcərik 15-ci sualımız. Verilmiş qrupcasdan doğru fikirləri seçin. 7. <laughs> Boşluq və abzasların göstərmə rejimini rejimi verilmişdir. Deməli, biz abzasların verilib verilmədiyini hardan biləcəyik? Ballıqda. Fikir verim burdan. Görürsüz abzasların göstərib də, işarə ilə göstərib. Siz gedib bunu da seçə bilərdiniz. Gedib bunu da seçə bilərdiniz. Əsas odur ki, bunlardan hansısı birini göstərib. Və bir də, bir də boşluqları göstərmək üçün Show All Hide aktivdir. Fikrim çatdıra bildim yoxsa? Boşluq sözünü görmək üçün mütləq Show All Hide P simvolunu aktiv eləmək. Və fikrim elədirsə aktiv Deməli, birinci əmr düzdür. İci, sağa düzləndirmə əməli təparılıb. Sağa mı, solama? Çox tələbə bunu qatır ha, diqqətli olun. Fikir verin, bunun buna baxın, biraz daha yaxınlaşdırım. Sol tərəfi düzdürsə, deməli sola düzləndirmədir. Aydındır? Bunun sağ tərəfi düzdürsə, deməli sağa düzləndirmədir. Tamam. Gələcəyə nədir? Sağa düzləndirmə əməli təparılıb. Sağa yox, sola. Bu səhvdir. Mətn səsi çərçivə alınıb. Hardan biləzdik mətnin sərtivə alındığını? Əgər mətnisə sərtivə alınsaydı, bu hissə var ha, bu hissə tam bütöv şəkildə düşərdi. Bu da getdi. Növbəti. Abzasın arxa fonda qırmızı rənglə verilmişdir. Arxa fondunu qırmızı rənglə vermək üçün bizə bura qırmızı verməli idi. O da səhvdir. Markəllənmiş siahlardan istifadə olunub. Bəli, palitlənmiş siahlardan istifadə edilib. Cavabımız nə çıxar? 1.5 Bura qədər. İc 15 sualda, hansı kateqoriyada, hansı nömrəli sualda sualınız varsa buyurun. Yoxdursa bir dəqiqə fasilədən sonra başlayaq. Suallarınız varsa buyurun yazın. Cavablandırmaqla davam edəcəyik. Tamamilə görək biz hansı Deməli, sual tipləri görəcəyik indi. Deməli yoldaşlarımızın soruşan var ki, müəllim üstünə üstünə hansı var? Ümumiyyətlə susunan deməyib buna xanədən xanəyə keçmək üçün tab düyməsi istifadə olunur. Tab növbət xanəyə keçisidir. Shift tab da geriyə qayıtmaqdır. Ümumiyyətlə shift tab isə geriyə qayıtmaq üçün istifadə olunur. Bitir. Yəni digərləri keçəli deyil. Növbətə cədvəl açılan netablar tuş tab sütunudur. Bəli ədvarəvə etdim zaman açılan etetabları əlavə ettaba sayılır. Əsas ettablar sayılmır. Növbəti. Gəldik. Bizə sual verib ki, seçin. Tamam, bu biraz çöynə sualdı. Olsun, yəni bu tema dizaynındadır. Cavabda verməmişəm, dizaynındadır. Gəldik pages hansı ettabındadır? Insert ettabındadır. Bəs footnote nədir? Bu footnote də izah şərh vermək üçün istifadə olunur. Harda olar? Referansdadır. Demə, reference-dir. Biter. Növbəti 17. Bizə deyir ki, OK, uyğunluqla möyləyin, diqqətli olmaq lazımdır ki, görək nələrimiz vardır. Gəldik, table of content, mündəric hazırlayır. Hansı dayı istifadə olunurdu? Reference dayıydı. Yəni birə A. Qısa yol da nə idi? Güncəlləmə, update-in. Qısa yolu F9-dur. Biter. Bu getdi. İkinci gələr, ikinci tema. Çöhrlədə, çöhrlədə. Ta bunu deyib, bu dizayndadır. Xəbəriniz olsun. Hardadır? Dizayndadır. Növbəti zoom. Zoom hardadır? Bəs view-dadır. Buna inanmıram. Daha kimsə səhv yazsın. Yəni çünki önəmli bir şeydir. Gəldi. Footnote hardaydı? Referansda yoxsa review-da? Referansda idi. Referansda. B. Profinq grammatik səhfləri tapırdı, harda idi? review-dadı. Biter. Növbəti sualımız gəlsin. Görək nə var bizim növbəti sualda. 18. Girişi məhdudlaşdırmaq üçün istifadə oluna əmr və düymələri seçin. Sonra isə onların yerə yetməsi düzgün açılma. Deməli bizdə nə istəyir? Səhədə kod qoymağın arçılığını istəyir. Ümumiyyətlə səhədə kod qoymağın ən gözəl arçılığı hardan idi? Birinci fayla girirdik. Təəssüf olsun cavabda faylsız yoxdur. Sonra C vəzəyə girdik 7-yə. C vəzdən sonra tulsaca girdik. Tuls 11. Tulsdan sonra nəyə girdik? General 11-sa, yəni 3-ə. Daha sonra nəyə girirdik? 3-dən sonra general ofisə password modidi o də password. Yəni 6 bitir. Demək, nə oldu? 7 11 3 6. Daha sonra gedişatlar onsuz da OK öz qaydası deyəcək, amma əsas bunlardır. Diqqətli olağın. Görək var 7 11 3 6, 7 11 3 6-dır B variantındadır. B variantda bizə nə yatıb qabağa? 4 atı, hə, fali görməmiş. Qalan hərfinə vermibdi, falı cəlb üç səsləndirilmişdi. 4 7 11 3 6 cavabımız B variantı. Növbəti. Gəldik və bu hissə mütləq bir şəkildə diqqətli olun. Çünki bu bölmənin bu hissəsi ilə bağlı kəsri varsa artıq bağlaşsın. Çünki bu fürsətdə diqqətli olağın. Bir daha görməyəcək bu sual tiplərini. Deyir ki, 7 sətir, 6 sütundan ibarət cədvəl verilmişdir. Nə? 7 sətir, 6 sütundan ibarət cədvəl verilmişdir. Bu tipli sualları hər zaman bir-birinə vurun. 7-nə 6 vurduğum zaman nə çıxır? 42. Nöqtə dedi, bitdi ta. Bu cümlə bizim üçün keçərsiz oldu. Unuduruq təbii ki. 1-ci sətirin bütün xanələri seçildi. Sətiri seçirsənsə, deməli nə çıxatsan, sütunu çıxatsın. Sütunda verib axı 6. Çıxıram 6-sını. Elədi 36. 2-3 dənə sual azramışam. Diqqətli olun ki, tə artıq keçərsiz balans. Sonra merch. Merch sözünü gördünüzsə, üzərinə 1 gəl deməkdir. Qaydadır bu. Elə necə? 37. Daha sonra, sonra 3-cü sətri seçildi. Yenə sətir seçib baxı. Sətirin sütun çıxacam, çıxdım sütunu. Yəni elə necə 37-nin altını çıxadım 31. Daha sonra 6-nı vursan 3, 18. Necə necə bu? 49 dənə xan olacaq. Cümləni başdan alıram. Diqqətli olağın. Yenə deyirəm, çox tələbə bura diqqətsizliyə baxmır. Məfsəsdən səhv yazır. Başdan alıram. Bitdi sadə bir gedişat. Qayda budur. Sütunu seçirsənsə sətir çıxırsan, sətiri seçirsənsə sütun çıxırsan. Meycə görünüsə üzəni biləcəksən. Başlayaq. Deməli 7 sətir 6 sütun. 7-ni vurdum altı, 42. 1-ci sətirin bütün xanları seçilir. Sətiri seç baxı, baba sətiri seçib. Deməli sütununa görə çıxdım. 42-nin altını çıxdım 36. Meycə gör baxı, meycə sözünün içində üzəni biləcəksən. Elədi 37. Sonra yenə sətiri seç baxı, sütun çıxıram. 37-nin altını 31 və burqlaq ədədi bir-birinə vurmağa borcusun. 6 * 3 = 18 elədi 49. Bitər. Növbəti sualımız gəlir. Növbəti sual Növbət sonra 1-də gəlir, onu da sizə buraxacağam. Sualda nə istəyir, diqqətli olaq. Bu sualı sizə buraxıram, keçirəm bura. Bunu mən eləyim, o bizi sualı sizə buraxacağam. Yuxarıdakı sualı sizə buraxacağam. Gələk, diqqətlə dinləyin. Sondur bu, artıq bir daha geri qayıtmayacağam bu suala. Nə deyir? 9 sətir 5 sütundur. 9-u vururam 5-ə, 45 dənə xana eləyir. Əla. Cümlə birinci sətrinin bütün xanları seçildi. Sətir seç baxın, sətir, sətun çıxaracağam. 45-dən 5-ini 40. Aha. Yazı saxlanı, seçəndə hərmişə çıxarır. Sonra merge cəmri. Merge nə demək? +1 demək. Oldu neçə? 41. Okay. Bu birinci cədvəli qutardı. Biz tapdıq ki, bura 41dir. Növbət gediş atımı gəlir. Deyir ki, sonra 3-cü sətirin bütün xanları seçildi. Nə seçildi? 3-cü. Aha, biz 41-lə davam edirik. Sətiri seç baxı, sətir seç. Deməli yenə sütun çıxacağam. 41-dən 5-ini 36. Siz sonra Merge, yenə Merge-ə bax. Üzəni 1-ci yerə 37. Sonra deyir ki, daha sonra 4-cü sətiri seçin. Yenə seç baxı, özüm uzatmışam söhbədi bilərsiz. Sütun çıxacağam. Otsetnə 8, neçə elədi? 31. Üzərinə 5 vuruq 5 dəfə desəm, 5 yoxdur, yox. 21 dənə 5-ini eləcə 50, 6 dənə xana. Bitər. Yəni başqa da sual tipi yoxdur. Yəni diqqətli olun. Son dəfə vurğulayıram. Sətir seçsəmsə, sütun çıxıram. Sütun seçsəmsə, sətir çıxıram. Məcəlis desə, üzərinə bir gəlirəm və stolam. Ən axırda ispriti vurub üzərinə gələcəm. O zaman sualı buraxıram sizə. Görək siz nə edəcəksiz. 20-ci saat sindi. Buyurun, gözləyirəm, həll eləyin, sonra keçərəm öz mizahım. Həmən 2 dəqiqə vaxt verirəm, tələsmədən, səliqəli yazın. Tamamlı. Görək nə tip sual var. Deməli nəyimiz var? Bəli, 80-də yoldaşlarımız var. Görək nə edib sualımız. 9-u vuram 5-ə 45-dir. Əla. Bu bizdə qalsın. Daha sonra bura qədər okey. Biz bitti. Keçirəm növbətiyə. 1-ci sətirin bütün xana sətiri seç bax. Nə çıxmalıyam sualdan? Sütunu çıxaracağam. Burdan çıxıram nəyimizi? Burdan çıxıram sütunumuzu, 5-imiz. Elədi necə? 40. Daha sonra merk düzəninə 41. Daha sonra bizə deyir ki, bizə deyir ki, 3-cü sətri seçilib. Yəni 5-i çıxıram, elə necə? 36. 36-nın üzərinə gəlirəm 15-ini, cavabımız 51. Doğru cavab 51. Bitər. Axfərins sizlərə. Davam elə növbətiyə. Növbəti, növbəti sualımız 22. Vur sənədi ilə yaradılmış cədvəldə kurslar hər hansı bir sətrin son xanasında olarsa, tələbələrimizin diqqətsizliyi kənarda yazıb, cümlənin içə kənar yazıbdı. Bəli, çox tələbi qaçırd tabın üstünə. Amma sizə biz qeyd etmişik. Əgər kursor cədvəlin sağ kənarında durarsa, aha, sağ kənarında durarsa, kənarında durarsa, enterdi. Yox, içində durarsa tabdır. Xəbəriniz olsun. Növbəti Cəldə 20, növbəti sualımıza 23. Sətirləsin intervalı dəyişmək üçün lent tab nömrəsi olunur. Az əvvəl bunu dəfələrlə dedik. Sətirləsin interval hardadır? Home led tabında. Varsa bizdə sətirləsin interval var. Home led tabı yoxdur. Sətirlə arası interval var. Yoxdusa burada sətir arası interval var. Bəs başqa sətri biz hardan görürük? Bunu abzas də olaraq vermək olar. Hardandır? Page layoutdan. Page setup bu sual nədir? Page istə burda. Page layout nədir? Yəni page atı page setup qrup olar axı. Line space, line number əmri. O bölmədən klikləyib daxil olmaq olar. Bitər. Növbəti amma normal cavab bu da ən doğru cavab Home tab yazardım mən. Nə bunu vermişəm maraqlıdır. Amma cavab ən doğru cavab bu sonudur. Olmasa darma metd layout yazaram amma yenə deyirəm o da ki məsuliyyətdə. Növbəti 24 Cədvələ səsən. Kursor tələbə sütunu, aha, gəldi. Bax, bu tabı salmışam ki, burada artıq tab burdan da bu, yəni bu səf yazdasız sual deyil. Diqqətli ol. Az əvvəl Aytənad tələbəmin səsləndirmişdi bu sualı. Bax, tam da sual buyurdu. Tələbə sütununun, tələbə sütununun 3-cü xanasındayam. Tələbə sütunum 1 2 3-cü xanasındayam. Aha. Burdan 3 dəfə tab vurdu. Tap dedim nədir? Xanadan xanaya çəkməkdir. Çəşdi bura 1. Bir. bir də vurdum 2, bir də vurdum 3. Yəni bu dəqiqə kursor döyünür harda? Bax burada kursor döyünür. Və 3 dəfə də enter vurdum. Nə vurdu? 3 dəfə də enter vurdu. Enter nə edir ümumiyyətlə? Enter bilirsiniz ki, bir xana enlənir. Başqa heç nə görmür. Çox tələbənin beynində düşür ki, aha belə-belə gedir. Xeyr Enter xananın içərisində vurularsa nə olur? Xana enlənir. Yəni biz burada Enter vursa, o biraz da bura biraz daha enlənir. Yəni bu hissə belə artır. Biraz da vursam yenə enlənir. Biraz da vursam yenə enlənir. Yəni nə də dururuq biz? Xarizdir bölümündə də qalacağıq C variantı. Enter xana daxilində heç bir iş görmür, xəbəriniz olsun. Növbəti 25. Uyğunluğu müəyyən et. Latin düzəldilməsi Ümumiyyətlə lenti hardan düzədirik? Lenti düzəltmək üçün, lenti düzəltmək üçün ümumi Ctrl + F1 düyməsini istifadə edirik. Buna bəzən testlər təzə nəşrlər, collapse ribbon deyirlər. Çöl nəşrlərdən minimize də ribbon deyirlər. Yəni heç bir fərqi yoxdur. Aha, Shift + Tab yeriyə gedir. Shift + Tab yoxsa Shift + yazmışdı sağda. A üzü istəyirəm. Sualı ona baxmamışam. Ona baxmamışam. Sualla izah verib keçmişəm. Bir dənə bax buna. Sualın davamını oxumamışam ona görə. Gəldik nəyimizə? Tələbə su 3-cü xanasında olduqda, aha, biz Qəmr adlı xanasında olduqda 3 dəfə tap basdım. 1 2 3 dəfə o tap basdım. düşdüm xarici dil bölümünə. Buraqədər tamam. Sualın davamını elə izah vermişəm, burdan keçmişəm. 2 dəfə shift, shift tap parı getmədik, geriə qayıtdım, qayıtdım. Durdum harda? 32 bölüm, yəni məntiq bölümündə. Burdan 3 dəfə enter basdım, heç bir şey olmur, enlənir bu xana. Yəni biz hansı cavabı alacağıq? Məntiqi. Sualda oxumadımı bu hissəni? Ona görə getdi. Yaxşı. Xeyr, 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 şil tap geriyə gedib, tap irəli gedir. Biz bunu axı Excel 2 testinin toplusunda eləmişdik, orada da demişdik. 25. Gələk. Nə verir bizə? Lentin çizlədilməsi. Minimalist deyib bu, yəni Ctrl F1. 1-ə E bəndi. 1-ə y. Gəli cái mündəricatın güclənməsi az əvvəl səsləndirdim. A. F9 yəni. Səhifəni digər bir yerə keçir. Bu qoltunun qısa yolu budur. Ctrl C. Cavabınız çıxdı. Bitər. Bir də demişdik F5 də ən qısa oldu Word-də. Word-də F5 də ən qısa oldu. Sizin cavablarınızı gözdəcəm. Ümid edirəm ki, xatırlayacaqsınız. Yaxşı, deməli biz bunu bildik. Gələk bura. Bunu bildik, bunu bildik, bunu bildik. Və bu Shift F3 nədir? Afərin Nərmin tamamilə doğru. Shift F3 nədir? Shift de Change Casingsi oldu. Nəyin? Change Casing-in registeringsi oldu, qəsə oldu. Nəyin? Shiftin registerini dəyişir. Hansı tabındadır? Home tabındadır. Change Case. Və bu nədir? Shift F7 nəngisi oldu? Shift F7. Shift F7 də nə idi? Az əvvəl səsləndirmişdim, sinonimləri tapır, sinonimləri. Hansı tabındadır? Review tabındadır. Bitər. Bu da budur. Çəldik cümlənin seçilmə üsullarını digəc olsun seçilmə məsulları. Cümləni seçmək az əvvəl demişdim, xatırlayan varsa. Cümlə üzərində Shift düyməsi sıx, Shift yox, Control. Cümlə üzərində Control düyməsi basıb mausla bir dəfə. Bəli, cavabımız B. Qırılöbili cümlələr nədir axı? Cümlə üzərində mausla 3 dəfə sıxma, abzas seçər onda. Cümlə F8-i 2 dəfə vurmaq söz seçər onda. F8-i 4 dəfə vurmaq abzas seçər onda. Bitər. Davam edirik. 20 getdi. Əminəm ki, bu net ekran qaydalı olması sualdır. Net olaraq ha, yəni uyğunluğu deyim. Yalnız sağda format açılır, yalnız sağda dizayn açılır, yalnız sağda format və dizayn açılır. Bu tipli suallara maksimum səviyyədə diqqətli olmaq lazımdır. Baxın, sizə bir taktikə deyəcəm. Bu taktikanı çalışın, yəni maksimum səviyyədə unutmayın. Çox gözəl bir taktikadır, işinizə də yarayacaq bir taktikadır. Bəzi tələbələrimiz çox qatır, yəni bu addımları çox qatır. Ona görə də çalışın, qatmayın. Ümid edirəm bu tapşırdan sonra qatmayasınız. Çünki niyyəsin biləcəksiniz. Baxın, yalnız format deyir, dizayn deyir, format və dizayn deyir. Hansı açılır? Ümumiyyətlə sualın sonunda art, art görsəz, incəsənət görsəz, bitti. Həm format açır, həm dizayn açır. Taktika burdadır. Diqqət olun. Yəni dairəyə getməyin. Bir də deyirəm. Əgər sonunda verilmiş obyektdə sonunda art görsəniz, ya hər ikisi açılacaq. Art art format design. Deməli nə anladınız? Üç səhnə gedəcək. A, D. Bitti. Taktika burdadır. Ümid edirəm bu taktikanı unutmayasınız. Bir daha deyirəm. İkisi bir anda açılan bir dənədir. Hansılardır? Artlardır, incə sənədlərdir, incəsinin də art incə sənədi deməkdir. Okay. Bu getdi. Bu bir İkinci. Bu qutardan sonra bizə seçmək yaxşıdır, məncə problem olmaz. Çünki formatı biz bəlkə 70 dəfə demişik biz formatı. Baxın, bizim kartımız keçsin. Ə smart kart keçsin. Artlarımız keçsin, artlar keçsin. Bağa görə yanlış dizayn açıılır bəs. Ümumiyyətlə dizaynarımızda, dizaynarımızda bu dərsin ən suhumları var ha, oralardadır dəsinə, yəni insertin ən sonları var ha, orularda. Yəni nə demək istədim məntiqcə? Demək istədim, yəni içə nə olacaq? C, bir dənə nə olacaq? E. Niyə? Equation axı ən sonunda da, ən sonunda da. Bu 1, header full da düyün yanındadır. Yəni bunlar da buran içində. Ümid edirəm taktikanı unutmarsınız. Bir daha deyənə söz. Ümid burda qeyri-adi bir şey yoxdur. Diqqət tələb elə bir dənəçi nələr olduğunu biləsiz. <coughs> Bəs drov da dronadı format hansını açılır format hansını açılır format da ən başda olanlar da açılır ən başda olanlar hansılardı ən başda olan drovdu pikcədi drovdu pikcədi ən başda olanlar ha diqqətçilə. Deməli nə almadı? B, H və M-dir. BH M, M, M biter. Yəni uzun sözün qısası bunu qatma, yəni qatılacaq bir şey deyil. Bunu skrin elib götürərsiz də, nə bilə məxa, özündə qalarmı? Yoldaşdan paylaşarsınızamı? İnsaflı olun dil şərtdə bitər. Demə nə oldu? Chart ilə format dizayn cütlüyü, format dizayn cütlüyü artlarda açılır. Bir daha deyirəm. Yəni oldu 3-ə AD. Diyagnos e, dizayn sonlarda açılır. Yəni equation-dan nə də açılacaq. E, Equation-ın gedir, fudurlar atsacaq. Bunlar da bitir. Bəli, bəli, bəli. Tamamilə doldu. Bitti. Bu da sizin qeydiniz olsun, bu da məndən sizə bir hər kupon. 28. Nə qəşəş sualdı bu? Diqqət tələb edən sualdı. Görək nələrimiz var. Bizə sual verir ki, uyğunmu, məyələn? Özüm bol-bol bunlarla güc elmişəm ki, düşsə də belə səhv yazılmaq ehtimalı daha olmasın, olmasın bu sualların səhv yazılma ehtimalı. Gələk. Birinciyə baxırıq. page number bizi cəlb etməlidir, bizi mütləq cəlb etməlidir. Burada page number da baxaq görək harda yerləşir page number insertdə. 1 b. Tools hansı netabın qrupuydu? Draw netabın qrupuydu. 2 c. 3-cüyə? 3-cüyə number of column, columns var, columns. Kolum hansında idi? Layout-dadı. Layout D variantı. Links. Linkler hardan evi olurdu? Insertten evi olurdu. B variantı. Ee, geldi. Burada rotate. Rotate döndürme ayla. Rotate ümumiyyətlə rotate. Bu, bu grup var. Bu, bu grup selek pay'ni tutmalısınız. Siz bu select pay'ni tutmalısınız. Select pay'ni ümumiyyətlə 3 de var. Ha, kesen dəsə dedim bunu. Kesen sınavda da dedim. Quizda dedim. Home'da da var. Layout'da da var. formatta da var. Ama fikir verin bu hansı grupdur? Grupun adı nədir sizde burada? Çox tələbə səhifə Azərbaycan qrupu, bir lisans qrupdu, Orange qrupdu. İndi səhifəzan tələbələrimiz xatırladı artıq hansı sözləmən deyirəm bunu? Bir dənə savay daha. Sənədləri yan-yana yazmaq, sənədləri düzmək üçün hazır. Çox tələbə qeyb Orange qarışdı. Xeyr, bu Orange qrupdu. O birisi V-dakı Orange oldu, ağla yazılır. Orange oldu, odur sənədləri nizamlayan, düzən. Nəcis. Bu qrupun adı demək, nəyimiz? Arrange qrupudurmuş. Harda yerləşir? Arrange layoutda və formatda. Layoutda və formatda təzə söz layout, format yoxdur. Bura nə yazacağam? Dağları. Və sonra convert nədir bəs? Bu da draw'undur. Nə C variantı. Keçən də Sword-umuzla bağlı sual paylaşmışdım. Orda da vurğulanmışam. Çox tələbə səhv yazır bunu. Draw-un qrupları: Tools-dur, Pens-dir, Convert-dir, Ink-dir. Diqqətli olun. Yaş çeşti növbəti. Növbət nəyimiz var? 29. 29. Hansı fikirlər səhvdir? <laughs> Cut, paste, paste special mübadilə əmrlərdir, düzdür? Bu fərdən kəsmiş, kopyalamış əmri qəfələlə e, yapışdırmaq olar. Home let tabındakı find əmri sənəddə sözün tapılması üçündür. Sözün tapıldı, düzgün nədir? Insert ilə tap, gootu necə yerin insertdə? Insertdə gootu hardaydı? Home daydə. Nə üçün istifadə olunur bu qotu? Səhifələr arası keçiddir. Qəti ha. Burada ümumiyyətlə 2 səf var. Bu sualda 2 dənə səf var. 1-ci səhif odur ki, insertdə deyil bu. 2-ci səhif odur ki, qotu failə keçmir, səhifənin içində sətirdən sətirə, sözdən sözə keçir. Növbəti. Deməcəyəm ki, paste əmri bufferdən fraqment kursordan yerdən səhifəyə yerləşir, sənədə yerləşir, düzdür? Şərti forması budur da doğrudur. Cavabımız nə olar? də variantı səhvimizdə bilindi. Növbəti sualımız gələr. Növbəti sualımız hansıdır bəs? Bizim 29-cu sualımız gələr. 30 hazırlanmış sənədə üz qabığı. Bunda vurğulamışdım. Fikir versə suallar bir-birini tutur, bir-birini tutur. Yəni tam da kaspi forması yığmışam içə. Orda dediyimi bir daha təkrir deyim ki, hansı hissələrsə sizə lazımidsə qulağınız alsın, əlinizdə qeyd olaraq götürəsiz dəftərlərinizə. Üz qabığı harda idi? Insert-də idi. Hansı əmr idi? Insert-də Pages əmr idi. Yəni müşahiət sərves, cover page. İc el otsbinsams Ətrafda görünüş almaq üçün qəbul salımızdı bu, e, almaq üçün 2 dəfə ardada düşdü bu arada qəbul salına. Hansı əməl istifadə etmək lazımdır? Nəyi böyütmək yoxsa kiçitmək lazımdır? Təbii ki, miqyası. Şablon nədir? Şablonu böyüt, kiçitməyiniz fərqi yoxdur. Şrifti böyətsən heç bir məlumat ala bilməyəcənsən. Pəncərəni böyüttükcə eyni şey olar qalacaq stillə. Miqyası böyüdü, bacalaşdırdığımız zaman fərq verər. Cavabımızdan olacaq B variantı. Növbədə 32-ci sualımız gəlir. Görək bu nədir. Şagird var, imtahan var, qiymət var. Convert text to table əmri ilə etməzdən sonra olunan cədvəlin neçə xanası boş qalar? Xana deyir ha, sualı düz oxuyun. Xana istəyirmi, sütun istəyirmi? Ona görə də diqqətli yanaşaq. Gedək, deməli, fikir versək, bizim burada 3 dənə sütunumuz var da, diqqətsiz olsaz əgər. Hər sütuna bir rəngcə verəcəyəm ki, tam bir şəkildə çözə bilək. Gedək, nəyimiz var? 1-ci Şahid stoluna gəlib. Virgül verib, getdi. Əmrah virgül verib, getdi. Əli virgül verib, getdi. Malik virgül verib, bitər. Canan virgül verib. Bitdi. Deməli, biz anladıq ki, əslində bu onun sol təridi, indi biraz yazacağam. Deməli, qeybunda yazım ki, daha rahatdır. Şahidlərimizin içərisində, deməli, Əmrahımız olacaq. Daha sonra bunu böyütməliyəm. Əlimiz olacaq. Daha sonra malik olacaq, daha sonra kənalımız olacaq. Malikimizin adı, ıı, yaxşı, bitər. Bu qutardı, heç bir problem yoxdur. Keçirəm içimizə, amma bunun rahat yolu da, bu cədvəl çəkməyə də söz də, bahə düşündüyə məcbur gedirəm. İkinci də bizim nəyimiz var? İçində bizim var imtahanımız, vergülümüz. İnformatikamız, vergülümüz. Ha, birinci rədd burdadır. Deməli, bunun ikinci iradında boşluq, hər də boşluq olacaq, 50-də boşluq olacaq. Aha. Maliçimiz, tariximiz, vergülümüz. Ədəbiyatımız, vergül yoxdur axı. Gətirib ədəbiyyatı, yəni 4 yazacağıq. Bitər. Yoxdur indi, bur-burdan ayıracağıq. Və bitər, gəldi qiymətimizə. Görək qiymətdə nəyimiz var? Qiymət. Verib, veribdi qiyməti. 5 veribdi, 4 veribdi. Daha burada boşluq var. Çünki boşdur. Ədəbiyyatı axı bu 4-ə fikir verin, sürüşüb burasın vergül. Nəcisdən boşluq oldu. 1 2 3 dənə boşluğumuz oldu. Cavabımız 3. Davam edirik. Növbəti 33. Aşağıdakı əmr və düymələrin hansılar mübadilə fəaliyyət qrupuna daxil deyil? Mübadilə büfenin özkəlikləri. Bax, paste əmri, copy əmri, cut əmri. Bunların hamısı mütləq büfenə əmrləridir. Bu arada bunları görmüşdüyünüzdən yadından çıxmamışdım, biz sizə CSN dərsdəki canlıda mütləq vurulmuşdum. buferden istifadə edilen əmrlər kattı, kopidi, paste. Bu, bunu unutmayın. Bunu unutmayın. Demek ne oldu? Cut, copy, paste. Mütlük bir şey istifadə edilen əmrlərdir. Bu, bu istifadə edilen əmrlərdir. Bunlar ne oldu? 3, 4, 6. Hər zaman bu ferdin istifadə Yani Yəni 3, 4, 6. Silin cevablardan. Gəldi. Print. Print. Printer dərsi. Mübadilə bu ferdin nə gəzir? 1, Select all. Harda da bu select all. Select all editing grupundadır. Demel 2 ve 5. Cevabımız dünyalar. Ee, Ali sütun diye bir sual düşmedi. Yani öyle bir şey yok. Növbət 34. Referans net ait olan gruplar seçin. Links grupu. Link grupu haradaydı? idi Demiş bunu. Kısa kontrol kaydı. Footnote istinadlar referansdaydı. Caption başkalar referansdaydı. Comment, review və insertdaydı. Əsas review götürür. Olmasa cavabda insə götürürük. Add test düşsə okey. Table content referansdaydı. Track change dəyişlə izləmək reviewdaydı. Deməli cavabımız nə çıxacaq? 2 3 5. Cavabımız A variantı. Bir də burdan sizə bir taktika verim. Ümumiyyətə yazılı saxlayın. Referans data bu sizdədir. İstinad demək kitabın qırağı, bucağı, atqıncısı, ağ və gələcək, yəni heç oxumadığınız yerlər də. Əminəm ki, 90% oxumurunuz. Yəni nə demək istəyir? Şərhlər, o beçaqdan 30 hissə də yəni. Yəni nə demək istəyir? Referans o deməkdir. Məsəl şəklin nömrəsinin adı, fiqur 4, şəkil 5.8. Göz ardı elədiniz yerlər referansdan yaradılır. Mündəricat, nə məxə? Giriş bölmələr, müəllifin haqqında məlumatlar. Daha sonra şəklin adlarını dedik. Ha. Bitir, yəni səhifə haşişləri hamısı hardan verir referansdan. Ümid edirəm ki, bunu tutacaqsınız artıq. Diqqət tələb eləyir. Yəni böyükləsi bir şey deyil. Diqqətli olun. Bir daha deyirəm, referans. Bunlar hə, az əvvəl dedim axı, ikisini demişdim, digərləri qalmışdı. Deməli, home dedim mətn idi, inserti dedim əlavə etmək elə idi. Unutdum, dedim, elə söhbət uzandı, yaddan çıxdı. Növbəti var, layout tabı dizaynıdır. Dizayn, dizayn görünüşündəki watermarkdır, page colordur, page borderdır. Başqa heç nə ilə bir də temadır. Növbəti layoutdur, səhifənin strukturunu dəyişir. Səhifəyə istiqamət verir, səhifənin ölçüsünü dəyişir, səhifədə nəbili məhcalama işləyə görür. Səhifədə sətrlər arası məsafəni təyin etmə olar. Hətta belə position əmri var, səhifədə şəklin mövqeyini. Hamısının qabında səhifə sözü atılır bitər. Növbəti mailing setup bilərsiz, orada da artıq səhfiniz olmaz ümid edirəm. Sonra nəyimiz gəlir bizim orada? Bizim orada bitər. Ofisdə review oxumaqla bağlıdır, view-da görüşdən bağlıdır. 30.5 səhfin ilk səhifəsinin nömrəsidir. Artıq bu da səhv olmaz ümid edirəm. İlk səhifə demir, istiyi 70-ci səhifədədir. İstiyi 40-cı səhifədədir. Bunun bir damar nöqtəsi var idi. Nəyin əməy? Page-dən page-i çıxma. 14-dən 6-nı çıxım. 8 üzərinə 1 gəlsən 9. Başqa da metod sualı yoxdur bu dərsdə. Çıx üzərinə 1 gəl. Bitər. Bəs sonuncu səhifə desə idi, istəyir nə deyirsən? 14-dən 6-nı çıx. 8 son deyir axı. 23-dən 8-ə 30. Başqa heç nə yoxdur. Davam eləyək. Növbəti. Yəni bunun cavabı 14-dən 6-nı çıxım. 8 üzərinə 1 gəlir 9. 36. Doğru fikirləri seçin. Ctrl H Replace. Bir doğru. Shift+N nə gözəl oldu. Shift+N nədir? Shift seçməklə bağlıdır. Bu səhvdir. Control+E Find in. Az əvvəl bir dənə də vurğuda, hələ də salamda soruşdu. Bə ağitəndə dəyərləndirdi. Bəyxları dedi. Nə idi bunun qəsi oldu? F5 idi. İkinci yoldu. Doğrudur, 3 doğrudur. Növbəti Control+F1 də minimize edib. İkinci addım dedi. Bunu nə adlandıra bilərlər tədris vəsaitləri? Collapse the ribbon. Eyni şey gəlir çıxır həndi yəni, kəçələr. Heç bir fərqi yoxdur. Bir də yəni gülüb tərtdə qalmayın. Eee control + F15 FPD10 ilə F1. Ha, hə, bu da nədir? Bəs minimize ribbon. Ribbon-un tabını kiçildir. Yəni cavabımız 13 A variantı. Son sağlandığımız gəlir. Görəknəyimiz var bizim burada 37. Deyirik ki, uyğunluğu möəyyənlə. Burada <coughs> 37dir print layout verir. Bunların bir taktikasını demişik. Ümid elirəm xatırlayarsınız, ümid elirəm. Demişdim ki, sonunda t olanlarda nə olacaq? Xətcəş olacaq. Məsələn, outline-ın sonunda t yoxdur deyə bunda xətcə görünmür. İlk buna qaçırıq. İlk buna su qaçırıq. qaçırıq. Səhddə olan şaqlı xətcəsinə heç bir yer ba 3-ə a. İlk bunu atdım 3-ə. Əla. A, a variantı yani, gəldi bura. Burdan üşə açar açıldı biz. Amma yenidə olsun davam edirik. Demişdim print layout. İçdə n t-i varsa iç xətcə işə görsənir. Bax, üfüqi və aşağı xətc görünür. Bir D də gedəcək. De, de. Yaxşı. Deməli D de gedəldəlimizdən bir-birsəyə ki qatmayaq. Növbəti web layout. Bir dənə t-i var. Deməli bir dənə xətc görsənir. O da üfüqi xətc. Üfüqi xətc görünür. Aşağılıq burda getdi E-yə. 1-ə D, 2-yə E, 3-sə e, A. Bu da gedər. Qaldım B ilə C arasında. Şaquli xəçi belə söhbət yoxdur, aşağılı gözəci üsulu. Belə bir cümlə ümumiyyətlə yoxdur. Həmişə, həmişə şaquli bir izləsə görüşüb. O da printlərdə vəsilsəl. Səhətli olan şəkillər itir, hazırda şəkillərimiz itəcək sizcə. Ümumiyyətlə web layout olsun, digərləri olsun. Mütləq bir şəkildə outline üzü istə. Outline nə edəcək? Şəkillər edəcək. Eyni zamanda şəkillər draftda da itir. Xəbəriniz olsun. Deməli, bir oldu, child. E 3 oldu ADC. Amma ən çox testdə test-test, testsiz test qabamıza çıxır outline da şəklin ifası. Digər də var ha, amma əsasən götürəcək ən birinci üstünluğumuz nədir? Outline. Növbəti 38. Word proqramında shiftin maksimum üçün neçə punktdur? Worddə maksimum, shift maksimum deyir ha. Bunu bir də də vurğulayım burada, son dəfələrdə artıq. Deməli, minimum shift 1-dir. Maksimum minimumlu bu. Salam. Standart minimum 8-dir. Bu standart minimumdur. 11 standartdır. Bu standartdır. 72 standart maksimumdur və 1638 nədir isə maksimumdur. Standart sözü yox deyən sualdır. Nəhsə uzun sözün qısası. Şildin maksimum ölçüsü standart sözü yox deyə nə olacaq? 1638. Tamam, elə növbətiyə. Bring forward. Bu nədir? İrəli gətirmək. Bax, bilirsiniz bu hansıdır? Nə durmadan, yenə deyirəm, üçüncü səfər qaydıram bu suala, necə yana qaydıram? Yəni durmadan xatırladıram bu sualı. Hardaydı? Orange qrupundaydı. Orange qrup hardaydı? Layout və formatda idi. Layout və formatda nə idi? Print onu irəli gətirirdi, yerə apar. Orange qrup ha. Orange qrupu layoutda yerləşirdi, layoutda yerləşirdi. Var cavabımız da. Aha, arrange də var, qrup istehcamı deməkdir. Amma nəyse, sözümüzün canına gələk. Nəyse, bu obyektlərlə bağlıdır. Bu əmr vurduq yerə aktiv olmas, mütləq bir şəkildə obyekt gəlməli ekrana. Ümumiyyətlə bu arrange qrupu var ha. Durduq yerə heç va aktiv olmur. Məsələn də e, home tabında mətn yazanda şrift, font size aktiv olur, change case aktiv olur, clear formatik əmri aktiv olur formatdan sonra. Deməli arrange qrupu nə vaxtdan sonra aktiv olur? Obyektlərdən sonra aktiv olur. Unutmayın. Birləticə artıcı simvol və sətri seçmə üçün hansı düyməsini? Artıcı ilə deyirəm, artıcı Shift ilədir. Artıcı. Bəs qonşu olmən desəydi kontroldur. Biz bunu Excel, Power, Windows dərslərindən dəyə-dəyə gəlirik. 41 son səhifəmizə gəlir artı. Hazır net tablonda səhtdə olan mətn ayrı-ayrı sətirlər arası çarpaz istinad yaratmaq üçün əmrin nəzərdə tutulmuşdur. Çarpaz, yəni cross referensdən söhbətdir. Cross referens Hardadadır? Bir insertdədir. Siz də o birsərdədədir. Baxıram videoda çarpan istinə gəzər. View görünüşlə bağlıdır. Home mətni ilə bağlıdır. Burda nə gəzər? Page layout səhifə ilə bağlıdır. Cavabımıza qaldıq reference 1 və 4. Yəni darmamətin cavabları ilə da işləyib tapmaq olar. Diqqətli olana, təki diqqətli olana. Növbəti gəldiyimizə belə bir sual veribdir baxıram ki, baxıram ki, number of column 4 sütunla bölməliyəm və gəl işə getməliyəm. Bizə deyir bunu eləyəndən sonra nə baş verəcək? Mhm. <hülüyor> Uzun bir sağdı. Deməli, biz anlayaq. <hülüyor> Convert text to table, mətnə cədvəl çevirir. Deyir Convert text to table dialoq pəncəsinin yenidətilməsindən sonra alına cədvəl aşağıda əməldə yenidətilmişdir. Deməli, bizim işimiz nədir? Belə sual gəldi. Birinci bunu çəkməkdir. Baxıram, 4 dənə sütundan ibarət olacaq. Və 4 dənə sətdən ibarət olacaq. Və sən bu addadır. Bu soyadıdır. Crosse Fransbal bu soyadıdır. Bu vəzifəsidir. Bu da yaşıdır. Nəsə tə bunu yazmayacam. Elvindir, Caviddir və Aynurumdudur. Bunlar mühasibdir. A boşluqdur. Fikirin Elvinin burada boşluğu var. Boşluqdur. Mühasibdir və vəzifəsi. O 30 yaşlı 35-dir. Bunun yaşı 30-dur. Caviddir, Quliyevdir. Həkimdir və 30 yaşı var. Sonra Aynurdur, müəllimdir. Müəllimdir, 25 yaşı var, digəri də boşdur. Aha. Da nəyibsə, biz dediyinə uyğun getdik, görək nəyimiz var. Deyir, cədvərin 3-cü sütunu seçildi. 3-cü sütun, bax, bura, bunu qırmızına verim. 3-cü sütun seçildi. Backspace düyməsi. Backspace nə demək? Dibli körü silməkdir. Yəni bura ləğv oldu. Aha. Tamam. Kursor ikinci sətrin sonuna xanadan kənarda klaviatura enter düyməsi. Deməli ikinci sətrin sonuna bu bunun sonuna gətirildi. Yəni anladım ki, bura bir dənə gəldi, yeni sətr gəldi. Mhm. Bunu da anladım. Sonra kliklənmişdir. WHERE əmrindən sonra data lent qrupunun cədvəlin mətnə çərilməsi əmrində mətnin 3-cü sətri hansı ola bilər? Mətnin 3-cü sətri hansı ola bilər? Deməli, bizə deyir ki, mətnin 3-cü sətri hansı ola bilər? Aynura söyədə boşdur. Aynura söyədə boş deyil. Aynura bax, Aynura bax, bu sürüşüb bura, 25 sürüşüb bura bu elvində kimi vergül qoysaydı o dediyin ki, burada doğru olardı. Qoymur deyə müəllim gəlir Aynurun olur soyadı, 25 yaş Aynurun olur vəlsifəsi. Aynurun yaşı yoxdur. Aha. Nəsə, davam eləyək biz. Deməli nə deyir bizə? Bu əməliyyatdan sonra üçüncü istifadə edir. Arıca simvol olaraq plus simvolu. Bizdən üçüncü sətirisdir. Baxıram ki, baxıram, bizim birinci sətirimiz budur. İkinci sətirimiz budur. Üçüncü sətirimiz bom olan boşluq olacaq. Yəni cavabımız c cə. Heç bir şey olmayacaq. Bitti. Yəni diqqətələb eləyir. Bir daha deyirəm. Burada bizə deyir ki, ikinci sətirinin cədvəlin ikinci sətirinin sonuna Ctrl+Enter vurur. Çöldə durub Enter vuranda yeni sətirə gəlir. Boş sətirə gəlir. Bizə də deyir ki, üçüncü üçüncü sətiri olsun da boşdur da ta. C variantı olacaq. Biter. Yəni bu qədər. Növbəti görüşümüz sabah Microsoft Excel olacaqdır. Bu qədər. Videomuzu bəyənin. Zəhmət olmasa əlavə suallarınız varsa buyurub yaza bilərsiniz. Yox, gəlim böyük mənalı canlı artıq hal-hazırda balancaq. Sağ olasınız. Həbbiniz gecəniz xeyir. Təşəkkürlər sizlərə də.